Quba rayonunun Ərməki kənd sakinləri yolsuzluqdan əziyyət çəkir. 2000-ə yaxın insan uzun illərdir ki, Ərməki alıc yuxarı digah yolu ilə gedib gəlir. Ancaq sözü gedən yol təmirsiz vəziyyətdə olduğundan sakinlər çətinliyi çəkir. Onlar deyir ki, yayda toz, qışda isə palçıq günlərini qara edir. Yollarımız bərbad gündədir. 3 dənə kənddir bu yoluna işləyirlər. Skoru çağırırıq, gəlmir. Taksi çağırırsan gəlmir. Qışda vəbşi çətinlik olur. Maşının altı dəyir, ləkkovlar gələ bilmir. Yolda maşın sürmək olmur. Demək olar ki, bir metrə yeri maşın sürmək imkanı da yoxdur. Bütün yağmalarda. Bir daha xahiş edirik bu, axır bir yola bir baxan olsun. Çox az məsafədir, 7 kilometr yol deyəsə asfalt olunmalı. Buna cəmaatın gücü çatmır. Kənddə 30-35 ev boşalıb. Hamısı cavanlar çıxıb qaçır, məktəbdə oxumağa şagird tapılmır. Məsələ ilə bağlı Quba rayon icra hakimiyyətindən bildirildi ki, problemdən xəbərdardılar. Ərməki alıc yuxarı digah kəndlərini birləşdirən yolun asfaltlanması mərhələli şəkildə həyata keçiriləcək. Bu yol bu ötən illər ərzində təmir olunub, asfaltlanmayıb. Bu istiqamətdə də, yəni digah istiqamətində də olan yolun təmiri barəsində aidiyyatı orqanlar qarşısında məsələ qaldırılıb. Əminik ki, yaxın vaxtlarda bu iş mərhələli şəkildə yollar təmir olunub, öz həllini tapacaqdır. Verilən sözlər reallaşsa, sakinlər qısa müddət ərzində torpaq yox, asfalt üzərində hərəkət edəcək. Bunun üçün bir qədər səbr etmək lazımdır. Cəfər Talıb, Sərxan Mirzəyev, Bəxtiyar Məcidli.